Salam, hər vaxtınız xeyir olsun, əziz və hörmətli izləyicilər, Soydaş proqramında xoş gördük sizlər. Bugün Güney Azərbaycanda yeni dərs ili fəaliyyətə başlayır və bugün Soydaş proqramında biz bir daha bu mövzuya müraciət etməyi qarşıya məqsəd qoyduq. Nəyə görə? Çünki Güney Azərbaycanda soydaşlarımızın milli azadlıq mübarizəsində, mədəni mübarizəsində əsas ana xətti məhz dil üzərində formalaşdığına görə, ona görə də biz bir soydaş olaraq güneydəki həmvətənlərimizə, güneydəki bacı və qardaşlarımıza dil məsələsində, mədəniyyət məsələsində onların yanında olmağa özümüzə borc bildik. Və uzun illər siyasi fəaliyyətində güneydəki soydaşlarımıza dəstək verən insanlardan biri bugünkü verilişimizin qonağıdır. Həm siyasi fəaliyyətində, həm ictimai fəaliyyətində o hər zaman güneydəki soydaşlarımızın səsinə səs verib və onlara dəstək olur. Klassik Xalq Cəbhəsi Partiyasının sədri Mir Mahmud Mirəlioğlu. Mir Mahmud bəy, xoş gördük sizi. Xoşunuz olsun. Təşəkkür edirəm. Sizi geniş təqdimat ehtiyac olmasa da, öndə nəyə görə məhz təhsillə bağlı, deməli, Güney Azərbaycanda bugün yeni dərs ilinin başlanması ilə bağlı niyə Mir Mahmud bəy bu verilişdə iştirak edir? Onun anlamını demək istədim. Şübhəsiz ki, bizim Azərbaycanda, Quzeydə, Güney ilə bağlı hər kəs bir mənalı şəkildə, yəni hər kəsi əksəriyyət mən deyərdim, Güneyə biganə deyil. Amma bir də bir siyasi qurum kimi, ictimai qurum kimi Güneylə bağlı fəaliyyətləri daim diqqətdə saxlayan təşkilatlar var, şəxslər var, şəxsiyyətlər var və təbii ki, ona görə Mir Mahmud və bugünkü verilişimizdə, yəni Mehr ayının biridir bugün, Güney Azərbaycanda bugün bağlarımız məktəbə gedirlər. 73 ildir ki, ana dilində təhsildən məhrum olublar həmin o balalar. Bir ay bundan öncə təxminən həm Şərqi Azərbaycanın ostandarı, həm də Şərqi Azərbaycanın təhsil idarəsinin rəisi elan edilər ki, iki sinif üçün ana dilində təhsil olacaq, amma bu da bir mənalı qarşılanmadı Güney Azərbaycanda. Mən sizdən ilk bunu soruşmaq istəyirəm ki, Mir Mahmud Mirəlioğlu üçün Güney Azərbaycandakı soydaşlarımızın yeri, onun fəaliyyətində Güney Azərbaycan davasının yeri və Güney Azərbaycana Quzeydən onun baxışı necədir? Bununla mən elə gəlir ki, giriş verək. Təşəkkür eləyirəm. Dəvətə görə təşəkkür eləyirəm. Təbrik eləyirəm soydaşlarımızı, bütün bugün dərsə gedən balalarımızı, övladlarımızı təbrik eləyirəm. Və bu proqrama məni dəvət elədiyinizə görə təşəkkür eləyirəm. Biz təşəkkür eləyirəm. İlk dəfədir mən bu proqramdayam. Amma milli kimliyini bilən hər kəs, milli dava aparan hər kəs Azərbaycanın bütövlüyü ilə bağlı mübarizə aparmalıdır. Azərbaycanın bütövlüyündə də Azərbaycanın çox böyük hissəsi, millətimizin çox böyük hissəsi güneydədir. Və bu bizim taleyimizdir. Və bunu bilən adamlar da bilirlər. İndi bu sizin xoş sözlərinizə qatılıram mən də Quzeydə, Azərbaycanın güneyinə böyük dəstək var, bütün siyasilər və s. Bunlar bir qismi sözdədir. Bir qismi verilişdən verilişədir. Bir qismi bu verilişlərə qonaq gələndədir. Və belə deyək də, bizim isə həyatımızın mənasıdır bu. Elçi bəy deyirdi ki, Azərbaycanın bütövlüyü mənim həyatımın mənasıdır. Biz Azərbaycan Xalq Cəbhəsi olaraq 1989-cu ildə təşkilat formalaşanda belə onun nizamnaməsinin birinci bəndinin üzərində çox böyük mübahisələr getdi və bölünmüş Azərbaycan ifadəsi oraya salındı. Yəni, bu artıq bizim siyasi fəaliyyətimizin start nöqtəsi buradan başladı. Bütövlük məsələsi, Azərbaycanın parçalanması məsələsi, gələcəkdə bütöv olmaq məsələsi. Bizim üçün Güney Azərbaycan insanının bütün hüquqları önəmlidir. Bir neçə nədəndən belədir bu. Bunun bir neçə açıdandır və bunun birincisi budur ki, dil insana Allah tərəfindən verilib. Amma anti-İslam cümhuriyyəti bu Allahın verdiyi dili məhrum eləyib. Bizim əlimizdən alıb, Güneydə insanlarımızın əlindən alıb. Konstitusiyalar, ana yasalar dövlətin əsas qanunudur. İran anti-İslam cümhuriyyətinin konstitusiyasının 15-ci bəndində də, maddəsində də dillə bağlı xüsusi yazılıb, təhsillə bağlı xüsusi yazılıb. Buna da əməl eləmir. Yəni, ona görə də biz daha çox, özümüzdən daha çox Güneyin hüquqlarını müdafiə eləməliyik. Öz evində, ana dilində danışan, amma məktəbdə ana dili təhsil ala bilməyən övladlarımız var, insanlarımız var.
azlıq var, milli azlıq var, erməni milli azlığı var, onların hər cür hüquqları var, öz dillərində bütün təhsilləri var, hətta parlamentdə fraksiyaları var və s. var. Bizim üçün bunlar yoxdur. Ona görə də bizim üçün mübarizəmizin çox böyük hissəsi Güneyə bağlı olmalıdır. Bir maraqlı məqam deyim ki, Güneylə bağlı bizim fəaliyyətimizdə, siyasi fəaliyyətimizdə xüsusi hallar var. Bu hallardan birisi bundan ibarətdir ki, Elçi bəyin sağlığında Güneydən başqa cür imkan olmadığına görə, əslində bir sıra imkanlar vardı, əlifba, onların lazım olan onlara dərs vəsaitləri, tədris vasitələri və s. bunlar göndərilirdi və burada çap olunurdu, Bakıda nəşr olunurdu və Güneyə göndərilirdi. 92-ci, 93-cü illərdə bu sahədə xeyli işlər görülmüşdü. Sonrakı dövrlərdə artıq Elçibəy hakimiyyəti qiyam yolu ilə devriləndən sonra biraz vəziyyət dəyişdi. Vəziyyətin dəyişməyini nəzər alan Əbülfəz bəy bu məsələdə Bütöv Azərbaycan məsələsini gündəmə gətirdi və bu Bütöv Azərbaycan məsələsi gündəmə gələndən sonra artıq Bütöv Azərbaycan Birliyi yaradılandan sonra da bəyin silsilə müraciətləri vardı Güney ilə bağlı. Xüsusilə gəlirdilər, çəkilişlər aparırdılar və bunu yayırdılar. Bunu xatırlayırlar, yəqin bizi izləyənlər də, sonradan bu baxanlar da xatırlayacaqlar. Bəy dünyasını dəyişəndən sonra bu prosesdə bir qısa bir müddətdə bir boşluq yarandı. Mən elə o məsələyə gəlmək istəyirdim ki, bugün durum, Quzeydəki durum 90-cı illərin ikinci yarısında, yəni 97-98 Əbülfəz Elçi bəyin Bakıya qayıdışından sonraki durumla müqayisədə çox fərqlidir. Çox fərqlidir. Bəli. Mən istəyərdim elə oradan davam edəyək. Mən də oradan bu tarixi deməli ricətim yerinə düşdü. Bəli, və sizə təşəkkür edirəm. Və burada nə var? Bu boşluq qısa bir boşluq oldu. Bəyin 40 mərasimindən sonra birdən-birə mənim tanıdığım adamlar vardı. Bunlar Avropada yaşayanlar, Güneydə əlaqəsi olanlar və həyatı təhlükəsi olan, yaşamaq təhlükəsi olan adamlardır. Bunlar bir dəfə göründülər və bir mesaj verdilər. Bundan sonra sizə yazılı suallar gələcək və bu yazılı suallara cavab verəcəksiniz. Amma bunu çəkəcəksiniz və sualı gətirənə verəcəksiniz, özümüz yayımlayacaq. Yəni, Güney ilə bağlı mənim fərdi və şəxsi fəaliyyətim artıq öz çiynimdə məsuliyyət olaraq buradan düşdü. Bunu ilk dəfə də sizin verilişdə açıqlayıram. Və mənim 9 yaxud 11 belə çağırışım var. Təbii ki, mənə müraciət olunandan sonra, o suallar gələndən sonra onlar dururlar həm də. Hal-hazırda bunlar var. Yəqin ki, onlarda da var belədir və bunlar gəldilər və bu suallara cavabları deyirdim. Təbii ki, Elçibəy xəttinə uyğun, bütövlüyümüzə uyğun, bütövləşmə, millətləşmə, dövlətləşmə və bütövləşmə tezisinə, bu şuara uyğun bu istiqamətdə işlərimizi görürdük. O zamandan bizim sıx əlaqələrimiz yarandı. Sonra Əbülfəz bəyin Bütöv Azərbaycan yolunda kitabını təkrar nəşr elədik və bu təkrar nəşri nəzərdə tutduq ki, nəşriyyatla da belə danışdıq, yəni əlimizdən gələni elədik, nəşriyyatla nəzərdə tutduq ki, bu bütöv nəşir kül halında Güney üçündür. Yəni Bütöv Azərbaycan kitabı nəzərdə tutuldu, təkrar ikinci nəşri, Bakı nəşri, əvvəlki nəşri bilirsiniz ki, Türkiyə nəşri idi. O nəşir nəzərdə tutuldu ki, bütövlükdə Güneyə göndərilsin. Burada bir sirr açım yenə də. Maraqlı bir məsələ baş verdi. O məsələ bizim siyasi sayıqlığımızın zəifliyindən qaynaqlandı və kitabı başladıq ki, kül halında, kütləvi şəkildə, qardaş, gələn gəlir ki, mənə Bütöv Azərbaycan yolunda kitab lazımdır. Hara aparırsan Ərdəbilə, hara aparırsan Urmiyaya, hara aparırsan Təbrizə, hara aparırsan, yəni belə də belə gözəl, amma ayrı-ayrı adamlardır. Və mən kitabları aradan çıxarırlar. Yəni kitablar gedir, göndəririk və fərəhlənirik həm də kitablar sahibinə çatdırılır. Və birdən dalağımız sandı ki, bir maraqlanaq görək ki, getdi mi, getmədi mi? Və sonra bəlli oldu ki, kitablar ittilatın əlinə düşür. Deməli, bir kitablarımızın bir 10%-ə qədərini onlar elə qabaqcadan yerli yataqlı və birbaşa ilk mənbədən alırlar və lazımı yerə göndərirlər, yəni məhv eləyirlər. Bu neçənci illər idi? Bu 2002, 2003, 2005. Bəydən sonra. Bəydən sonra idi, bəli. Yəni, Bütöv Azərbaycan yolunda kitabı, Bakı nəşri bəydən sonra idi. Və bunun da qarşısını aldıq. Yəni, ona görə də indi bizi izləyənlər də, tamaşaçılar da, soydaşlarımız da bağışlasınlar. İndi biz Güneydəki qədər də siyasi sayıqlığımız olmadığına görə və ittilatın da bu qədər qabiliyyət sahib olduğuna inanmadığımıza görə, əslində qabiliyyətini bilirdik, amma bu dərəcədə də olmazdı. Və bunu elədilər. Və daha çox da, məsələn, deyək ki, kitab gedirdi Gəncə istiqamətində
istiqamətində və keçəcəkdir, deyək ki, belə keçir, sonra Türkiyədən güneyə keçəcək və s. də belədir. Bu cür Gürcüstan, Türkiyə bu bizim bir sayğılığımıza təsir elədi ki, belə olmaz. Yəni, yəqin o cür düşünməmişsiniz ki, əgər rahat Astaradan geçseydi, hə, belə, onu düşünmək olur. Və belə bir şeylər də oldu. Yəni, bizim indi də bu istiqamətdə fəaliyyətimiz var. Biz Bütöv Azərbaycan ideyasının daşıyıcılarıyıq. Yeni Klassik Xalq Cəbhəsi Partiyasının nizamnaməsində və məramnaməsində Azərbaycanın bütövlüyü bir mənalı şəkildə var, bu gündə durur. Bu bizim məramnamə deyək, bəndimizdir, məqsədimizdir, məramımızdır. O cümlədən nizamnaməmizdə də var bu məsələ və əlaqələrimiz də əvvəlkindən daha genişdir. Güneyin azad olacağına, milli mücadilənin qələbə ilə başa çatacağına qəti şəkildə inamımız var, bilirik. Allaha inandığımız qədər inanırıq buna. Dinimiz bir olduğu kimi, qibləmiz bir olduğu kimi, Allahımız bir olduğu kimi millətimiz də, vətənimiz də bir olmalıdır. Mütləq və mütləq olacaq və eşq olsun bizim bugünkü ilk məktəbə gedənlərimizə. Hə, onların indi, bax, o axı bizim tarixi bir bu istiqamətdə baxışımız var. Yəni, istər Güneydə, istər Quzeydə, yəni bir məşhur şeirlər var, Güneyin şairlərinin şeirləri var ki, anam mənə çörək dedi. Su deyibdir mənə əvvəldə anam, bələ, avçı yox, yuxu öyrətdi. O, Məhəmməd Təqiz Zehtabinin 1946-cı ildə yazdığı. Bəli, yəni bu, bundan başqa da çeşidli adlar var da, belədir və o həddən artıq var. O cümlədən də yəni ana dedim, madər demədi, filan dedi, bunlardır. Bunlar bu mübarizə daim olub. Ən maraqlısı nədir ki, bizi coğrafi olaraq, məkan olaraq, dövlət olaraq, ərazi olaraq, bölüblər, dil olaraq bölə bilməyib. Şübhəsiz. Yani. Mir Mahmud bəy, bayaq qeyd elədiniz, Əbu Fəzil Çivəyi, Allah rəhmət eləsin, onun adını çəkdiniz. Yəni, məndə belə bir təəssürat yarandı ki, əslində bir haşiyə çıxın, 1990-ların sonları idi. Mən Güney Azərbaycanda, bilirsiniz, yəni 15 ildən artıq orada olmuşam. Orada bir dostlarımdan biri, ad çəkməyəcəm, tanınmış şair. Dedi ki, biz heç zaman 92-93-cü ildə olduğu kimi arxamızda quzeyi hiss eləmədik. Yəni, bu, Elçibəy hökumətinin Güneyə verdiyi mesajların sonucu idi. Bir də Bütöv Azərbaycan Birliyi dönəmi var idi Elçibəy dönəmində. Yəni, faktik olaraq bütövlük məfkurəsi, mən hər zaman deyirəm ki, bir Elçibəy əxlaqından doğan, Elçibəy düşüncəsindən doğan məsələ idi və bugün də onun çevirəsində olan sizlər onu yaşadırsınız. Amma biz tək Elçibəy dönəmində baş verənlər, Elçibəydən sonra, yəni Güney ilə bağlı siyasətlərdə niyə bu sönüklük yarandı? Siz fəaliyyət göstərirsiniz. Ümumiyyətlə, mən cəmiyyətin problemini deyirəm. Niyə Güney məsələsi arxa plana keçdi? Tutaq ki, Elçibəy dönəmində aparılan işlərin bugün çox deməli, az bir qismi həyata keçirilir. Siz əlbəttə siz qeyd elədiniz biz hansı işləri görürük. Bəs ümumi cəmiyyətdə niyə bu məsələyə? Belə ümitsizlik ya apatiya yarandı. Bunun bir xüsusi cəhəti Əbülfəz bəyin böyüklüyüdür. Elçi bəyin böyüklüyü əzəmətidir. Onlar doğru deyirlər ki, yəni deyirsiniz ki, dostlar deyirlər ki, Güneydə bir o zamanlar arxa istəyirdik. Elçi bəy heç nəyə baxmadan, hətta hakimiyyəti əldən gedəcək deyə, hətta siyasətdə onu qarşı çıxacaqlar və onu oponentli eləyəcəklər deyə, dövlət başçısı belə deməz, deyə bilməz deyə, yəni o protokollar var, tabular var və s. bunların hamısını kənara qoyaraq nə cür addımlar atırdı? Bir, prezident olurdu, bir saylı fərmanı yoxdur. Fərmanların sıra sayı 2-dən başlayır. Soruşurlar ki, bəs hörmətli Əbülfəz bəy, sizin fərmanlarınız niyə sıra sayı 2-dən başlayır, 1 yoxdur? Deyir ki, mən arzum idi ki, ilk fərmanım Güney ilə bağlı olsun, Azərbaycanın bütövlüyü ilə bağlı olsun, indi buna nail ola bilməmişəm və artıq kursiv mənimdir. Qoy, bu gələcəklər nəsillərə qalır deyə, amma bilinsin ki, bu mənim mövqeyimdir. Elçi bəy bilirdi ki, hakimiyyətə gələcək, çox qısa zamanda gələcək, yəni bu dalğa belə idi, Milli Azadlıq Hərəkatının dalğası. Buna baxmayaraq, üst tuturdu və dünyaya deyirdi, orada mənim milyonlarla, onda 35 rəqəmi daha çox səslənirdi. 35 milyon xalqım var və ona qarşı çıxırlar, o öz dilində danışmalıdır. Mən onun hüquqlarını müdafiə eləyəcəm. Təbriz Azərbaycan şəhəridir. Bunu prezident, gələcəkdə prezident olacaq adam deyir və prezident olanda da deyir fikirlərini. İlk mətbuat konfransında da deyir. Və deyir bunu və deyir ki, Azərbaycanın bütövlüyünü daim gündəmə gətirir. Onun gücü hara? Dövlət başçısının gücü hara, bir sıravi vətəndaşların, bir siyasi partiya rəhbərlərinin gücü hara. Yəni, bu dövlət dururdu artıq Güneyin arxasında. Təbii ki, belə olmalıydı.
Və ona görə idi ki, məsələn, indiki dini rəhbər deyilən adam deyir ki, məsələn, o nətər olurdu ki, onlar deyirlər, əgər biraz qalsalar Təbrizi də tutacaqlar, ona görə də biz ermənilərə kömək elədik. Yəni, təsəvvür edirsiniz, dinin rəhbərinə baxın, dinin rəhbərinin mövqeyinə baxın. Yəni, bununla bağlı son günlər Ayətullah Mütəhərrinin oğlu, keçmiş parlamentin sədr mavini Mütəhərri, bəli. O da bəyanat verdi ki, biz o dönəmdə erməniləri dəstəkləmiş. Bildim. Yəni, Xamneyinin dilindən eşitməmişəm, amma onun Xamneyinin qrupuna aid olan mantıqlar. Yox, onun öz sözü var, statusu var, birbaşa cümlə çıxarılıbdır, şəkli ilə bir yerdə belədir. Burada da nə qədər adamları var da, bilirsiniz, onun nə bilim, o Xomeyni cəmiyyəti, o, bu filan, nə qədər tanıdığımız və tanımadığımız şəbəkələri var. Onlar da bunu bilirlər. Yəni, bu məsələ bir ayrı məsələdir. Hər halda o zamanki vəziyyət belə idi və üstə gəl, ondan sonra Elçi bəy bütün bu məsələnin hamısının strategiyasını hazırlayıb həyata keçirən bir insan idi. O deyirdi, mən həm inqilabçıyam, həm müəllim, həm siyasətçiyəm və strategiyəm. Bundan başqa bəzi məsələlər də var ki, bunları yerinə yetirmək lazımdır. Onları da özüm yerinə yetirmək məcburiyyətindəyəm deyə budur. Boşluğun səbəbi, indi ondan sonra olanların səbəbi nədir? Bayaq bir maraqlı fikir dediniz, yəni əslində obyektiv fikirdə, belə deyək. Yəni, bu o zaman buydu, indiki 90-cı illərdən indiki dövrü heç belə müqayisə eləmək olmaz. İndi bir düyməni sıxıb, canlı yayıma çıxıb, istənilən sözü də demək olar. Ya daha əlavə suallar gəlsin, yazasan, göndərəsən filan, buna da ehtiyac yoxdur. Güneydə də və dünyanın hər yerində də buna baxacaqlar. Hə, indi bu canlı yayımlarından başqa bu ictimai çəkisi olan, və auditoriyası olanların bizə baxışı fərqlidir. Biz hər il Güney ilə bağlı 31 dekabrda Dünya Azərbaycan Türklərinin, yeri gəlmişkən bu qanunun, bu günün adının ilk adı da belədir. Əvvəla Elçi bəyin böyüklüyü onda oldu ki, meydanlarda dediklərini deyək ki, hakimiyyətdə olanda təşrar elədi, üstündə dayandı, inkişaf elətdirdi. Davamlı oldu. Yəni, orada bu mitinglərdə deyilənlər filan da, bunu da hər zaman irad tutdular ona ki, dövlət başçısı, dövlətlərarası münasibət və s. Onun fərqinə varmadı, doğru elədi. Yəni, millət naminə doğru elədi, diplomatiya üçün, siyasət üçün bax, yox. Əmir Mahmud bəy, burada mən bu oponentlərin fikrini sizdən soruşmaq istəyirəm. Bəzən deyirlər ki, ilk mətbuat konferansında həm İrana, həm Rusiya belə Əbülfəz Elçi bəy rəzəz oxudu. Yəni, mövqeyim bildirdi, soydaşlarımızla bağlı Rusiyanın illərlə Azərbaycana. Bunu hamımız bilirik, yəni bir mənalı şəkildə bunu hər kəs qəbul edir ki, Azərbaycana şimaldan da, cənubdan da hansı ölkələr hər zaman problem yaradır. Amma bunu bir prezident kimi deyilməsi, sizcə həmin dönəmdə, yəni Elçi bəy tərəfindən siyasi gediş idi, ya siyasi səriştəsizlik idi, ya gerçəkdən bir ideal idi, yəni dəyərlərə söykənmək. Birinci, mən yerlərin dəyişim sizin dediklərinizin. Siyasi səriştəsiz deyənlərin özlərinin siyasətdən xəbəri yoxdur. Onların dediklərinin? Təbii, o deyənlərin. Siyasi səriştəsiz deyənlərin siyasətin əlifbasından xəbərləri yoxdur. Siyasət nədir, bilmirlər. Bu deyir də, desin, nəsə deməlidir də belə. Gediş də deyildi. Bu məqsəd idi və görsənt idi. Elçi bəy 100 il bundan sonra, 1000 il bundan sonra yenə də öyrəniləcək bir adamdır, yenə də qalacaq bir adamdır. Nə qədər əzəli və əbədi Allah var, millət var, ümmət var və dövlətlər yaşayacaq və bu dövlətləri quranların içərisində bu Azərbaycan türkləri də dünyanın başqa insanları da qalacaq. O qədər də Elçi bəy nümunə olacaq ki, o adam doğru dedi və düz dedi. Nə üçün? Bəyəm tarixi biz bilmirik, bilmirik ki, Farsın, Rusun Azərbaycana münasibəti nədir? Çox belə yaxın tarix var, hər kəs əzbər bilir. Bu münasibətlər dəyişdi, Elçi bəy burada bu münasibətləri kəskin dəyişdirməyi bacardı. Məcbur elədi ki, indi ki bizim dövlət başçılarımız var, hansı dövlətlə, nümayəndəsi ilə görüşür, o dövlətin dilində danışır. Deməli, bu adamlar da heç nə bilmirlər. Bilmir ki, bunun bayrağı var, dili var və hər kəs öz dilində danışmalıdır, zəhmət çəkməlidir, tərcümanı böyründə olmalıdır, tərcüməsi olmalıdır. O poliglotdur, hansı dildə danışmağı bilirsən, filan, neçə lisan, o qədər insan filan da belə budur. Amma dövlət başçısının haqqı yoxdur başqa dildə danışmağa. O dövlətin atributunun altında, onun qarşısında mütləq və mütləq elədi. Onu danışırdı, onu deyirdi. Elçi bəy əslində dərs keçirdi hamıya, dünya dövlətlərinə də,
Quzeyə də, Güneyə də, yəni qonşularımıza, Quzey qonşumuza da, Güney qonşumuza da ki, mənəm millətimə sahib durmağa gəlmişəm və bu millətimin mövqeyini müdafiə edəcəm. Onun Bakıdakı nümayəndəsinin də və Təbrizdəki nümayəndəsinin də. Hər kəsin, harada yaşamasına sormayaraq. Nətər olur, rus deyə bilir, ingilis deyə bilir, harada bir ingilis varsa, ora ingilisin, İngiltərənin orada deyək ki, hüquqları var, onu qoruyacaq, mənafeyi var və harada rus var, orada rusun hüquqları var. Hətta Rusiyada bundan bağlı qanun qəbul olur. Bəli, yəni biz bunu deyə bilmərik, biz axı bunu deyirik və Elçi bəy həm də onu gözaltı eləmişdi ki, onun hakimiyyəti qısa müddətdir, onu bilirdi, öncədən bilirdi. Və bu qısa müddətdə... Yəni siz deyirsiniz, Əbülfəz bəy bilirdi ki, hakimiyyəti qısa. Bəli, bilirdi. Mən onu net şəkildə kəsin deyirəm. Və bütün bunları bilə-bilə də və bunu bilə-bilə də bu müddət ərzində nə etmək mümkündürsə, tarixdə qalan o edilməlidir. Bu addımlar atılmasaydı, Rus qoşunları hələ indi də Bakıda idi. Rus qoşunları Bakıdan çıxmamışdı. Rus ordusu Bakıda idi. Bu nətər müstəqil ölkədir? Və yaxud deyək ki, bu addım atılmasaydı, o zamanın Rusiya prezidenti Boris Nikolayeviç Yeltsin Elçi bəylə o dildə danışa bilməzdi. Əvvəl hökmlə, sonra isə üzr istəyərək, sonra isə xahiş edərək. Üzr istəyərək və xahiş edərək ki, belədir. Elçi bəy də deyir ki, bu dövlətlər arası münasibətlərdə bu məsələləri dövlət başçıları həll edə bilər. Sən bir dövlətin başçısı kimi xahiş edirsən belə. Yox, bizim orada yad qalsın, deyir, onda bizim də Moskva altında bir ordumuz olmalı, Azərbaycan ordusu. Yəni, bunu çox adamlar hələ də başa düşmürlər, bu nə deməkdir. Yaxud Finlandiyada bizim də qoşunumuz olmalıdır filan da. Bəlkə bu insanlar ki, Bu sözü deyənlərin içərisində demokratik düşüncəliyə, hətta Elçi bəy hökumətinə sayğı göstərən adamlar da var. Hətta üzr istəyirəm, alimlər var, akademiklər var. Mən onların alimliyini, professorluğunu, akademikliyini hara atım, hara göndərim, neyim, bu nə zəkadır, bu millətə xidmət eləməyən, qeyrətli olmayan elm, nəticəsi olmayan elm kimə lazımdır? Mən burada icazə verin, aponentliyə edeyim, yəni onların tərəfindən, məsələn onlarla söhbətimə görə deyirəm. Onların düşüncəsi budur ki, biz istəyirdik ki, Elçi bəy hökuməti yaşasın. Məsələn, mənim elmi rəhbərim İbrahim Vəliyev olub. Sizin Xalq Cəbhəsinin deməli, əsas aparıcı simalarından da biri olub, Gömrük Komitəsinin sədri olub. Çox da böyük hörmətim var. İbrahim bəy bizə... Çox böyük də insandır, insan kimi də belə. Gerçəkdə. İbrahim bəy bizə öz mühazirələrində deyir ki, biz 95-ci ildə ölkədə tam stabilliyə nail olacaqydıq. Əhalinin həyat səviyyəsinin... deməli, artırılması ilə bağlı yeni bir səhifələr açılacaq idi Azərbaycanın. Təbii ki, həmin dönəmdə torpaqlarımızın da 20%-i, yəni 17%-dən artıq işğalda deyildi. Yəni, o insanlar ki, o alimlər ki, deyirsiniz, onlar da Elçi bəy hökumətinin davamlı olması açısından o anlamda deyirlər ki, bəlkə bəy həmin dönəmdə Rusiyaya, İrana qarşı bu bəyanatları verməməli idi ki, bəlkə onda hakimiyyətinin ömrü uzun ömürlü ola bilərdi. Bax, bunu istəyirdim sizdən. Biz məsələnin, bilirsiniz, Rüfət bəy, məsələnin kökündə nə dayanır? Sizin burada müsahibiniz həkim olsaydı, o təbii ki, tibbi nöqtəyi nəzərdən danışacaq da bu məsələləri. Və əsaslandıracaqdır, filan budur. Sizin ixtisasınız bildiyim qədər oldu artıq hüquq sahəsi. Deməli, İbrahim müəllimin yetirməsi hüquqşünasıdır. Mənim ixtisasım tarixdir və şərqşünası. Və üzr istəyirəm, yəni bu məsələlərə, əgər Elçi bəy özü deyirsə, komandanın birinci şəxsi, komandanın rəhbəri, yol göstərəni, flagman, bayraqdar, yolbay deyirsə ki, biz sentyabr ayında, 92-ci ilin sentyabr ayında mütləq seçki keçirməliydik, parlament seçkisi. Və bugün bu parlament seçkisinin keçirilməsinə mani olan iki qrup, hakimiyyətin daxilindəki iki qrup, mani olursa, bunlar mənə aid da bu ifadələr, seçki keçirməliydik, qutardı, bəyindi sözlər. Və mani olursa və seçki baş tutmursa, seçki baş tutmadığına görə sonradan da nəsə deyirsə deyilsin. İbrahim bəy hüquqşünasdır, doğru deyir. Elçi bəy bütün hüquqşünaslara, xüsusilə cəbhənin rəhbərində olan hüquqşünaslara deyirdi ki, siz hüququ gözəl oxumusunuz. Amma hamısı cinayət hüququ gözəl mütəxəssisiniz. Biz doların içərisində konstitusiya hüququ var, başqası da var. Yəni belə də, yəni cinayət hüququnu gözəl bilirsiniz. Siz hamını müsahibizi ancaq cinayətkar kimi. Yəni bu Elçi bəy müəllim kimi baxırdı məsələlərə, baxırdı ki, ideoloq kimi baxırdı məsələlərə və gözəl də yol göstərdi. Biz 92-ci ildə bu seçkini keçirə bilmədiyimizə görə də seçki də keçirilməməsinin səbəbi bu olub ki, seçkini keçirənin özünü keçirən qurum o zaman MSK deyildi. MSK
Milli Məclisin tərkibində idi. Doğru, doğru. Struktur olaraq ayrıca struktur deyildi. Dövlət qurumu deyildi, belə bunu belə bunun şöbəsi idi elə bilin ki. Bu keçirir və bu özü seçilmir. Ona qarşı kampaniya aparılır ki, elə eləyəcək ki, seçkini keçirdən qurumun rəhbəri özü seçilməyəcək. O dəlidir, seçki keçirsin. O birisi də deyir ki, bəs belədir. Yəni burada məsələ nə idi? Bir adam, yəni bu iki qrupun davasının nəticəsində mən ad çəkmirəm, hamı bunu bilir. Qrupun davasının nəticəsində rayon icra hakimiyyətinin başçıları bir qrupdan olurdu. Əgər o qrupdandırsa, o cümlədən İbrahim Vəliyevlə də bağlı ciddi belə maraqlı faktlar var, yaxşı mənada maraqlı faktlar və orada da mütləq birinci mavin olurdu başqa qrupdan. Yaxud o başqa qrup, əgər icra başçısı idisə, yaxud strukturun rəhbəri idisə, prokurordu, filandı, nə bilmə, ayrı-ayrı strukturlar, deməli, birinci mavini mütləq o birisindən olurdu. Bu vəziyyət vardı deyə bu adamların məsələlərdən, yəni məsələlərə baxışı fərqlidir. Ona görə də Elçi bəy doğru elədi bu addımı, doğru atdı, çox doğruydu və bugün bu addımlar atılmasaydı, indi hal-hazırdakı vəziyyət də olmazdı. Yəni, indi Rus qoşunları da burada olardı, düz deyə, onsuz da Rusiyanın yəni, təhsilində çıxmamışdı. Qazanlar daha böyükdür. Yəni, bizim təhsildə qazandıqlarımız var, fürsətdən istifadə edib Vurğun bəyə də Allahdan şəfa diləyək. Allahdan şəfa diləyək. Yəni, her şeydən Vurğun bəyin hesabına biz də həm ilk testlə qəbul olanlardanıq universitetə. Üzr istəyirəm. Gerçəkdən Elçi bəy hakimiyyətinin nəticəsi olaraq strukturlardan biri Dövlət Tələbə Komitəsi idi, test üsulunun tətbiq olunması idi. Təbii ki, bu işə də bir rəhbərlik eləyən olmalı idi. Allah Vurğun bəyə şəfa versin, yastığı yüngül olsun. O bir strukturun rəhbəri idi. Bütün məsələlər nə vardısa, uğurlu rəhbər. Bəli, nə qədər varsa, üzr istəyirəm. 92-ci, 93-cü ilin nə nailiyyəti varsa, hamısı həm Elçi bəyin beyninin məhsuludur, həm özünün ideya müəllifi hamısı özüdür və sahibi də özüdür. Yəni burada bu məsələləri unutmaq olmaz. Bəs o əgər belə bir şey vardısa, elə qabaqcadan eləyə bilərdi. Də yox idi axı. Bu qurumun bu işlərin bütün bu işlərin bir sahibi var. Təbii millətin sahibi Allahdır. İşlərimizin hamısının sahibi millətimizdir və bu millətin də yetirməsi Əbülfəz Elçi bəydir və o işlər nə uğurlarımız varsa onundur. Mir Mahmud bəy, mən sizə verdiyim suallarda niyə Elçi bəy ilə bağlı da təbii ki, əvvəla Güney məsələsindən danışırıq, Güney məsələsindən danışırıq. Bir də Elçi bəyin də çevrəsində olan, onun yoluna sadiq qalan insanlardan biri ilə danışırıq bunu. Və orada yarımçıq qalan bir fikrimiz oldu, bayaq orada qırıldı fikir. Məsələn, biz 31 dekabrla bağlı ilkin fərmanın ilk adı buydu, adı buydu. Azərbaycan türkləri. Dünya Azərbaycan türklərinin həmrəylik günü. Yəni, bölünmüş Azərbaycan, bölünmüş Azərbaycan türkü, həm ərazi, coğrafiya, həm millət bölünübdür. Digərlərində bu yoxdur. Məsələn, bizim xalqlarımızın nümayəndələri var, Azərbaycan xalqının tərkibində var, ləzgilərimiz var. Onlar özlərini bölünmüş saymırlar, nə də bölünməyiblər. Talışlar var, bölünmüş. Amma talışların otaydı da nümayəndələr var. Az çox varlarıdır, amma demirlər ki, biz bölünmüşük. Yəni, bölünən Azərbaycandır. Və onlar da bu Azərbaycan xalqının tərkibindədirlər, buradadırlar. Amma yeri gəlmişkən, yəni Azərbaycanlıq məsələsidir. Orada ona görə deyilirdi. İndi bəzən də dil uzadırlar ki, deyirlər, sən niyə təbrik eləyəndə dünya Azərbaycan türkləri deyirsən, mən bu qanunun yazılmasını bilirəm, qəbul olunmasını bilirəm, belə. Həmin gün biz hər il, yəni bunu Güney soydaşlarımız bilirlər, bilməyənlər də bilsinlər, gənc nəslimiz də bilsin, övladlarımız da bilsinlər ki, 31 dekabrda həmişə biz öz tədbirlərimizi keçirdəndən sonra bir İran Anti-İslam Cumhuriyyətinin, mən nə qədər ki, Azərbaycan türkünün haqqı orada tanınmayıb, o haqqına, Allahın verdiyi haqqı onun əlindən alıblar, mən ona Anti-İslam Cumhuriyyəti deyəcəm. Haçan Allah qoysa, İslama gələrlər, haqq yolda olarlar, Allahın insana verdiyi dili onun əlindən almazlar, onda da deyirəm İslam Cumhuriyyəti. Amma Mir Mahmud bəy, bizim soydaşlarımızın haqqları 40 il İslam Respublikası belə deyək, İran İslam Respublikası yaradılıb. Amma ondan öncə də Pəhləvilər dönəmində tapdanıb. Yəni onu da nəzərdə çatdırmaq istəyirəm. 30-cu illərdən bu proses. Mən onu bilirəm, onun tarixçəsini bilirəm. Siz bayaqlar 73 il deyəndə mən bilmirdim ki, siz nə deyirsiniz. Yox, yox. Mən nəyə görə işarə elədim? Yəni bu təkcə onun deyil, aydın da gəlmişdi. Amma İslam bərabərlikdir, müsavatdır, ədalətdir. Niyə İslam bunu eləmədi? Bax mən başa düşürəm ki, siz də bir dindar kimi. Yəni belə deyək də, həm milli düşüncəli insansınız, həm də
dinə bağlı bir insansınız. Yox, mən üzr istəyirəm. Mən sadəcə olaraq İslamı tanıyıram. Allahımı tanıyıram və sələm. Yəni, İslamı tanıyan birisi kimi sizin də üsyanınız, haqlı olaraq üsyanınız bununla bağlı. Mən əgər bu özü inkar eləyirsə şahı, savaqı inkar eləyirsə, onu inkar eləyirsə, o rejimi inkar eləyirsə, niyə onun qaydalarını, mənə o tətbiq olunan qaydalarını yenə davam elətdirir? Bəli, yəni, bu dava bu davadır. Haqlısınız. Yəni, sən özünə İslam deyirsən və başqa hərəkət eləyirsən, anti-İslam hərəkət eləyirsən. Biz 31 dekabrda hər il buradakı anti-İslam cümhuriyyətinin Bakı səfirliyinin qarşısında piket keçirdirik və orada Güneydə insanlarımızın haqqının qaytarılmasını, tarixinin saxtalaşdırılmasının durdurulmasını, bütün bunların hamısını tələb edirik. Onlarla bəndimiz var və bu bəndi də 10 illərdir. 19 ildir bunu hər il qeyd edirik və deyirik ki, sən bunu elə tələb edirik. Onların haqlarının mübarizəsinə dururuq. Hər ildə bunu eləyirik. Yəni bu da bir yəni borc bilirsiniz. Borc bilirəm və hesab edirəm ki, vəzifəmizdir bizim. Boynumuzun borcudur. Qarabağın azadlığı Təbrizdən keçir. Belə bir ifadə var idi bəyin. Bəli. Son illərdə bu ifadə ən dərəcədə aktuallığını saxlayıb sizcə. Bu, nə qədər Azərbaycan bütövlüyü gerçəkləşməyib, o qədər də bu aktual olacaq. Amma elə ki, Azərbaycan bütövləşdi, millət özünün mücadiləsini aparıb, Güneydə də öz dövlətini qurdu. Sonra bu dövlətlərin birləşməsi oldu. Dünyada bu tarix var, təcrübə var, dünya təcrübəsi var. Bu, biz Amerika kəşf eləmirik. Və bunlar necə baş tutdu, yəni sivil qaydada və dünya təcrübəsinə uyğun olaraq, onda da bu məsələ bitəcək. Artıq Təbriz olacaq bizim Mahmud bəy, məsələn paytaxtımız. Təbrizin azadlığı, azad demokratik Quzey Azərbaycandan keçə bilərmi? O da var, bir-birinə bağlıdır. Amma Azərbaycan bütöv olduğu təqdirdə, Azərbaycan bütöv olanda Türk dünyası Azərbaycana sahib durmaz. Azərbaycan Türk dünyasına sahib duracaq. Bu qızıl altın körpü ki var. Bəli, bəli. Və bu özü və bu bütövlükdə Türk dünyasının sahibi olacaq. Buna görə bu bölünüb. Məqsəd yönlü şəkildə bölünüb. Bəyəm təkcə məsələ elə Gülüstanda, Türkmənçayda, yaxud ondan biraz qabaq Kürəkçay müqaviləsində həll olunub, yox. Elə ondan sonra da davam edir. Məsələn, 1853-56-cı illərdə olan, deyək ki, Rus-Türk müharibəsində, Kırım müqaviləsi, Paris-Türk konferansı, Şərq məsələsi, bütün bunların hamısı tarixdir və bunlar hamısı davam etdirilib bilərəkdən və bu bilərəkdəndir. Ona görə də bu da vacib məsələdir. Amma bizim əgər Azərbaycanın bütövlüyü olsaydı, gerçəkdən olsaydı, Qarabağ olardı problem. Mümkünsüz idi. Şübhəsiz, yəni, və Ermənistan adlı dövlət ola bilərdi bu çərçivədə, bu böyüklükdə. Bilirsiniz də, indi də qərargah rəisi deyib ki, biz bir qarış da torpaq, işğal etdiyimiz torpaqlardan bir qarış da heç kəsə verməyəcəyik. Təbii ki, yəni, hazır ki, status quo əgər Azərbaycan hakimiyyətini nigaran etmirsə, Ermənistan niyə görə verməlidir? Yəni, buna da belə bu prizmadan baxmalıyıq. Verilişimizin sonuna gəlib çatdıq, hörmətli Mir Mahmud bəy. Mən istəyərdim ki, sonda, bugün bir daha təkrar eləmək istəyirəm ki, bugün Güney Azərbaycanda balalarımız məktəbə gedirlər. Hətta belə bir ifadə var ki, mən məktəbə getdim, amma dilim evdə qaldı. Mən bugün Güneydən xəbərsizəm. Yəni, sabah bununla bağlı risk qrupda da görüşümüz olacaq. Yəni, Güney Azərbaycanla bağlantılarımız olacaq. Sadəcə bilmək istəyirdik ki, bugün Güney Azərbaycanda o iki sinif dedikləri klaslar, yəni iki klas dedikləri ana dilində təhsil, o necə olur? Təbii ki, ilk gündür, bugün onu dəyərləndirmək biraz haqsızlıq olar, amma bugün bir siyasət adamı ilə qarşı-qarşıyam. Mən istəyərdim ki, verilişimizin sonunda Mir Mahmud Mirəlioğlu Güneyin gələcək siyasi politikasına, öz gözünə, Güneyin gələcəyini necə görür? Təbii ki, bütün Azərbaycan. Bir də Güney Azərbaycanla bağlı bugün fərqli düşüncələr var. Güneyin istiqlaliyyətini görmək istəyənlər var, federasiya subyekti kimi görmək istəyənlər. Yeni bir, əlbəttə yeni deyil, hətta neçə illərdə bu düşüncə var idi. Unitar İran tərkibində İranın türkləşdirilməsi, İran hakimiyyətinin türkləşdirilməsi. Bax, mən istəyərdim ki, Mir Mahmud bəy bununla bağlı fikirlərini desin. Hansı bizim üçün önəmli, hansı bizim üçün optimal variantlardır? Bax, bunu istəyərdim. Bizim arzularımız çox ola bilər. Bizim İstəklərimiz çox ola bilər. Milli his, milli sevgi çox şeyləri pərdələyə bilər. Təbii ki, sevgi özü qaydası budur. O adamı kör eləyir bunlar belə. Amma biz unutqan olmamalıyıq. Bizim Səttarxan hadisəmiz var, hərəkatımız var. Məşrutə hərəkatı var, nəticələri var. Şeyx Məhəmməd xiyabanı var. Azərbaycan. Ortada, belədir.
Seyid Cəfər Pirşəvəri var belədir. Və Rəsulzadə Azərbaycan Xalq Cümhuriyyəti var münasibət həm Güneyə, həm belə. O cümlədən də bu 79-cu il məşhur bu hadisələr var da, bu inqilab və s. Xalqi Müsəlman Hərəkatı. Yəni bunlar, bunların hamısı bizim tariximizdir. Amma bu tarix o demək deyil ki, biz bunu təftiş eləməliyik filan. Yəni biz artıq onların o bütün formula yoxdur, nəyi necə görürük filan. Demək olar ki, biz bunların hamısını dənəmişik. Gözün qabağını yatırdınız. Şübhəsiz. Hə, yəni sadaladıqca gəlir. Harda hansı uğursuzluğumuz oldu? Harda nəyi uduzduq? Düzdür, indi 2019-cu ildə oturub 1915-ci ilə, 20-ci ilə, 45-46-cı ilə, 79-cu ilə qiymət vermək özündən biraz müştəbehlidir. Mən ondan özümü uzaq tuturam, o niyyətdə də deyiləm. Amma biz o siz dediklərinizin hamısını dənəmişik. Xalq nəyi istəyəcəksə Güneydə, nəyə üstünlük verəcəksə, ona da biz dəstək olacağıq. Yəni, biz doğru, də onun arxasında gedəcəyik. Doğru. Burada nə var məsələ? Birincisi, Güney bizdən sayca da çoxdur. Qabiliyyətcə də üstündür. Tarixi baxımdan da onların gördüyü işlərin çəkisi, siqləti, ağırlığı daha böyükdür və onlar millət özü öz seçimini edəcək. Burada bugün bəzi liderlər toqquşurlar, bəziləri bilərəkdən toqquşdurulur, heç xəbəri yoxdur ki, bunu bilərəkdən qızışdırırlar. Bəzi adamlar var ki, məsələn, keçmişə güllə atırlar da, deyirlər ki, o filan kəs belədir, filandır, belədir. Ya bilməzlikdəndir, doğrudan da tarixi bilmir və yaxud bilirsə belə, artıq xəbəri yoxdur ki, onu qızışdırırlar ki, bu gün keçmişə üz tutub və ona güllə atanların xəbərləri yoxdur ki, onların özlərinin və mən də daxil olmalı, bizim hamımızın birlikdə ağırlığımız qədər burada əsərlər yazılıb. O istiqamətdə, onların əleyhinə və s. yaxud təftiş eləmək filan əleyhinə demək istiqamətində. Amma bunlar bu gün bunu çörüklənir bilərəkdən. Güneydə millətimiz seçimi nəyin üstündə eləyəcəksə, onu da biz təqdir eləyəcəyik, doğru sayacaq, amma bütövləşəcəyik, mütləq və mütləq bütövləşəcəyik. İnşallah elə bu notlarla da bugünkü verilişimizi sona çatdıraq. Əgər soydaşlarımıza bizi Güneydə də izləyirlər, Kuzeydə də izləyirlər, kanalın izləyiciləri bizə yazırlar təbii ki. Əgər başqa sözünüz yoxdursa... İki cümlə deyim. Əlbəttə. Yəni, bugünkü bu dərslə bağlı deyim. Bir müəllim kimi deyim. Bir o qədər də güclü müəllim kimi yox. Təcrübəsi az olan bir müəllim kimi deyim ki, bu balalar, bu çocuqlar bilməlidirlər ki, bu öyrəncilər bilməlidirlər ki, bugün onların kitabı da olmaya bilər. Bugün onların dərsliyi olmaya bilər. Bugün bu qanunlar biraz yuvana bilər, hələ açılmayıb, deyirlər, eləmirlər filan, bunlar ola bilər. Amma onların dilləri var. Və bu dilləri nənələrimiz, dədələrimiz, babalarımız bizim üçün saxlayıblar. Bunları qoruduqlarına görə, bunları inkişaf elətdirdiklərinə görə, yaşatdıqlarına görə onlara uğurlar olsun və onların bugünkü birinci dərs günü mübarək olsun. Xeyirli uğurlu olsun, mütləq hər şey yaxşı olacaq. Çox təşəkkür edirəm, Mir Mahmud bəy. Gerçəkdən sözünüzə qüvvətli olaraq son cümlələri deyirəm. Mən Güney Azərbaycanda yaşadığım dönəmdə də insanların o dirəniş hisslərini, o əhval-ruhiyyələrini görərkən hər zaman buna təəccüb edirdim ki, Quzeydə yaxşı pis bir dövlət var, Üsrəyli bayrağımız var və hətta Sovetlər dönəmində belə dövlət dilimiz Azərbaycan dili olub. İndi Azərbaycan dilinin özü belə bizim üçün səslənmə anlamında ya konstitusiyada Türk dili olub, dəyişiklə olub. Yəni, söhbət bundan getmir, amma ana dilimiz, dövlət dilimiz ola-ola bugün Bakının küçələrində əhalinin müəyyən hissəsi rus dilində danışmağa üstündür. Amma orada o baskılar içərisində gəl dilimiz yaşayıbsa, mən buna çox böyük nikbir baxıram və düşünürəm ki, millətimiz bu ana qədər, yəni istər Pəhləvilər dönəmində, istər son 40 ildə o dili yaşadıblarsa və o məktəblərdə də nail olacaqlar, ana dilində təhsilər nail olacaqlar və eyni zamanda ana dilimizin, Azərbaycan türkçəsinin İranın rəsmi dili olmasına da yaxın perspektivdə nail olacaqlar. Sizə təşəkkür edirəm. İnşallah, mütləq olacaq. Əziz izləyicilər, Soydaş proqramının bugünkü buraxılışında qonağımız Klassik Xalq Cəbhəsi Partiyasının sədri Mir Mahmud Mirəlioğlu idi. Sağ olun, sağ olun. Sağ olun, təşəkkürlər.